canlı yayın açtım, ama öyle bildim ki neyisə düz koymamışam. Neyisə, heç kəs yox idi. Ona görə təzədən qoyuram bunu. Və öz məhsullarımı yığıram stolun üstünə. Yeni məhsullarımı salam. Yeni məhsullarımı yığıram stolun üstünə. Görüm kimsə. Aldığım məhsullar. Məhsullarım baxın, bax belə gəlir. Aha. Bir dəqiqə göstərəm. Məhsullar baxın belə. Hamısı üstü bağlı, üstündə yazılı və nakladlı ilə gəlir, qiymətlərlə. Dünən aldığım bu məhsulları əslində çəkmişdim ayrı-ayrılığında. Amma istədim bu günləri sizə bunu beləcənə bütün məhsullarımla bərabər göstərim. Birinci nədən başlayayım? Birinci bu geldən başlayacağım. Çünki bu gel bu aparatların hamısından istifadə edəndə mütləq Skin Skills gelindən, elektrolitlərlə olan geldən istifadə eləmək lazımdır. Artikul kodu bunun 0039'dur. Mən dönənləri bundan istifadə elədim və hətta bu aparatdan da istifadə edib video çəkdim. Mütləq bundan istifadə eləmək lazımdır ki, üzləriniz körlanmasın. Və bu aparat haqqında sizə məlumat vereyim. Çox xoşuma gəldi, çox bəyəndim. Mən istifadə elədim. Və artikul kodu 130001. 130001 çox gözəl aparatdır. Bunu bir daha sizə göstərim. Yəni bu oyunda, boğazda qırışları açmaq üçün, masaj eləmək üçün çox xoşuma gəldi. Həm də bunun 3 görsüz elektrodu var, iyonu var. Baxın, rənglərini dəyişir. Yaşıl, qırmızı, bir də mavi rəngdə olur. Bu biri iyonlarla üzü cavanlaşdırır, biri qırışları açır, biri mimik qırışları yox eləyir. Yəni oy bağlı saxlamalıyam bunu. Bunu istifadə elədim, bəyəndim bunu. Və hətta bundan özü sifariş də götürmüşəm. Yəni bundan birində sifariş eləyiblər. Amma bunu da istifadə elədim. Bu üzdə bütün qara nöqtələri təmizləmək üçündür. Qara nöqtələri təmizləyir, çizqə eləyir. Birinci üst qatı, yəni təmizləmək, gedirik salona üzümüzü təmizləmək üçün. Bunu eləməyəcəyik də. Evdə oturub bunun hamısından istifadə edə bilərik. 120001. Bunu istifadə eləməmişəm. Bunun çünki instruksiyasını gələk oxuyam, ondan sonra bundan istifadə edəyəm. Amma bilirəm ki, bu həm svitoterapiya, işıq terapiyası və çistka, bunda hamısı bir yerdədir. Həm işıq terapiyasıdır, həm cavanlaşdırmaq üçündür, həm də təmizləmək üçündür üzü. Bunun da artikul kodu 150001-dir. Yəni bu 3 aparatın üçündə də istifadə etdikdə mütləqdir ki, bu geldən istifadə eləyəsiniz. Yəni bu mütləqdir. Bu 3 dənə belə getdi. Aha. Və indi sizə təzə çıxan yenilik. Bax belə bir sıvırıtıqa çıxıb bizdə. Lasyon dilekoji qalabı. Başın nəydi? Dərisi üçün lasyondur. pH 5.00-dır. Üçlü aparat neçədir? İndi baxıb deyərəm sizə bu üçlü aparat neçədir. Bunu deyir sizə yəqin. Aha, pribor svitoterapiya ləmalajiniya içistikilitsa. Mənə gəlib bu 90 manata çıxıb. Elə bir ki, 89 manat, 90, yox. 66 manat, 66 qəpiyə çıxıb. 89.99 öz qiymətidir. Artikul 150.001 görsünüz. Aha, 150.001 budur. Yəni, bunu hələ istifadə eləməmişəm. Bunun instruksiyasını gələk oxuyam və istifadə eləyəm. Amma bu ikisini istifadə elədim, çox bəyəndim. Aha, bu geldə mütləqdir bu aparatların istifadəsində. Aha, bu da yenilikdir. Saçın dərisi üçün lasyondur. pH balansını 5.05 probiotikdir. Bunu da artikul kurdu. Neçədir bunu artikul kurdu? İndi baxıb deyəcəm, tapmadım artikul kurdu. Əslində. Aha, 12.78. 12.78-dir.
Bir de baxın, bu kremleri hamı tərifləyir. Mən buna istifadə eləməmişəm. Matrigenik kremleri. Bu katalog indirimdəydi. İkisi bir yerdə alınanda yaxşı qiymətə gəlirdi. Və ona görə də bunu aldım. 0758, 0768. Hansını bəstəyirdiniz siz? Dinevnoy krem. Bu dəniz yosunlarıyladır və 50 yaş plusdur. Bunu deyirsiniz. Siz bu aparatı deyirdiniz, hanım. Bu aparatın da qiyməti, indi baxaram, 120.001 artikullu. İndi baxaq görək, 120.001 artikul hanı. 120.001 artikulu. Bu deyəsən, aha, tapdım. 71 manat 99 qəpiyə mənə gəlib. 89.99-dan 71.99-a. Yəni bu ikisi eyni qiymətdir, amma o bahadır. Bu 100 neçə manatdır qiyməti. Və duş gelləri almışam, Portuzur. Portuzurun duş gelləri. Bunu özüm istifadə edirəm, çox bəyənirəm ona görə. Bunları istifadə eləməmişəm, bunu mamaya almışam. Bu da təzə yenilikdir, ona görə almışam. Yəni hər yeninə çıxsa onu alıram. Ha, birinci aparat. Birinci aparat 105 manatdır öz qiyməti. Qeydiyyatda olanlara 20% indirim var. Bu 3 rəng. Bunların hamısında 3 rəng var. Hamısında ion terapiya var. Üzün kollagenlə təmin edir. Üzün qırışlarını açır. Bu boyun üçündür həm də. Boyun. Ona görə bu çox qəşəng aparatdır. Mən bunu çox bəyəndim. Qeydiyyatımız da tam pulsuzdur. İstəsəz qeydiyyata da düşə bilərsiniz. Və istədiyiniz məhsulu ala bilərsiniz. Mən axırı vaxtlar Okeanum seriyasının məhsullarından istifadə edirəm. Fikirləşdim ki, qutarmamış alım. Mən bunu almışam. 0943. Bunu 9 manata almışam. Amma halbuki bunun qiyməti 30 manata yaxındır katalıqda. Çünki 70%-li kuponum var idi. Ondan istifadə elədim. Mən indi sizə katalıqda da onun məhsulun qiymətini göstərim. Qeydiyyatda düşəndə tam sərf edir. Çünki qeydiyyatımız həm pulsuzdur, həm də bir dəqiqə indi baxım görüm o qadjetlər hansı səhifədədir. Tapsam süper olar. Heç bilmirəm haradadır. Katalıqda da göstərmək istəyərdim sizə. Gələk əvvəlcədən açardım. Aha, bayaqki kremləri tapdım. Baxın, bu kremlər indi indirimdəydi. Ona görə aldım. 14 manat 39 qəpiyə. Aha, bu da Okeanum seriyası. Görürsünüz, 23 manat 99 qəpiydi. Mən layiq fabrikdən bunu 9 manata almışam. Çünki 70% indirimim var idi. Qadjetləri də indi tapa bilərəm, axtaracam indi. Hələ açqılar da almışam, divanın üstündə qalıb, onlara baxmamışam. Aha, sonra taparam, tapa bilmədim. Daha nə almışam mən? Bu ətirlər indirimdə idi. 7 manat neçə qəpiyə gəldi düşdü bunlar. Çünki böyük indirimi var bunların. Bu ətirlərin Sport Life seriyasından. Amma biləsiniz ki, bunlar da 50 millidir. Və çox gözəl də ətri var, cavan adamlar üçündür. Cavan adamlar. Bu bilməmiş nədə almışam. Bu nədir görən? Antistres esensiya. Aha, stres əleyhinə. Mən onun bu boyda balaca olduğunu bilmirdim. Görən bu nədir? Heç bilmirəm nədir o. İndi baxacam bu nədir. Yəni, bu telefonu qoyun bura. Kimanı olmasın. Açın bunu. Yəni, bıçaq yapayım, açın. Bıçaq olmasın. Görək bu nədir də belə. Of da özümü almışam, ona görə açacağım. Aha. Balaca esensiyadır. Bunu görən hara vururlar? Üz üçün duyuyorsa.
aromatı var tərkibində. Efir yağları var. Aha, bunu bizi deyirlər. Oxudum. Elə açırlar, şarikı var içində, görürsünüz. Aroma bacandı, bak bura vururlar. Bura vururlar, viskaları dedi. Yazılıb üstündə. Çox, çox gözəl ətri var, bundan siz də alın. Mən çox bəyəndim. Sakitləşdiricidir. Stresdən adamı çıxartmaq üçündür. Melatonin var tərkibində. Həm yuxu gətirir, həm rahatladır. Aha, bu çox xoşuma gəldi. Bundan almağımız məsləhətdir. Aroma terapiya. Zəqaz eləmişəm, heç bilmirdim ki, nə üçündür. Bilirdim, üzə sürtmək üçündür. Artikulunu da tapa bilmirəm. Aha, tapdım. Artikulu. 17.69 artikulu. Ben bir de kofi sipariş eləmişəm kofedən. Kofi Adborno Sarta. Bu bilirsiniz nəcədir? O qədər gözəl ətri var. Birini açmışam, ofisdə var. Bunu bağladı, bunu oğlum kiməsə hədiyə eləmək istəyirdi. Ona görə almışam. Kofi ətirləri də bu katalogda çox indirimdədir. 13 manata gəlib bizə. Aa, bunu sürtdüm, bilirsiniz necə? Elə gözəl, elə bir ki, sərinlədi buradan. Adam özünü yaxşı hiss eləməyə başladı. Çox xoşuma gəldi. Əvvəl bilirsiniz, bazam olurdu, Vietnamski mas kimi. Heylə bir soyuqluq gətirir, amma bunun ətri daha fərqlidir də, yəni. Viking və Victoria ətirləri. Victoria deyilir, Valkyrie ətirləri. Bunlar da indirimdədir, cüt alanda. Ona görə bunları da almışam. Aldım ki, olsun ofisdə. Və Beauty Cafe 30-15 ətli. Bu da indirimdir. Mən sifarişi yerləşdirəndə bir dəfəyə 100 val sifarişi yerləşdirirəm. Ona görə mən həmişə sifarişim çox olur. Və aldığım burada da məhsullar var. Bunları heç göstərmək üçün. Video çəkdim, amma hələ çəkməmişəm. Bunu çəkmişəm. Bunları çəkməmişəm amma. Belə bir çanta almışam. Baxın bu çantanı. Bu çantanı çəkmişəm amma indi onu düzəltdirəcəm. Baxın, belə bir çantadır. Görürsünüz, uşaqlar üçün. Bu, valla, böyüklər də götürür, yekədir. Böyüklər. Bu endirimdəyir, onda vurmuşam. Aha, əsas nəyə göstərəcəkdim sizə? Raketkaları. Görürsünüz. Görün, nə gözəldir. Taxtadandı materialı. Bir tərəfi sarı, bir tərəfi də mavi rəngdədir. Üstündə Lovely Moments yazılıb, görürsünüz. Lovely Moments. Və iki yəndə topu var. Onda biri sarıdır. Biri sarıdır, biri göyrəkdədir. Rezindir materialı. Yumuşaq. Aha. Ən xoşuma gələn, dedim, bütün məhsullarımı qəşəkdə aldırım. Amma bu aroma balzamı bəyəndim, çox bəyəndim. Və bu qadjetimi bəyəndim. Bunu özüm üçün almışam. Aha, bir də bunu almışam. Bunu reklam üçün almışdım ki, reklam üçün deyirəm, yol üçün. Ya Türkiyə gedəndə, özüm indi rayona da gedəcəm. Onu da istifadə edəyim, amma bunun hələ videosunu çəkməmişəm. Baxın, belə, buradan belə basıb, bunu doldurursunuz. Belə basa-basa doldurursunuz. Düzdür, bunu hələ eləməmişəm, deyəm. Bunun hava yeri var, belə açırsınız bunu. Belə basırsınız, bu dolur özüm. Basırsınız, dolur. Görsünüz, hava yeri var içində. Və lazım olmayanda yenə də bunun vasitəsilə onu boşaldırsınız. Bu da yeri var, baxın, açırsınız, boşaldırsınız. Lazım olanda isə doldurmaq, bunu bağlayırsınız. Burasını basırsınız, doldurursunuz. Baxın, ucu dolur. Hava yeri var içində. Aha. Bundan da alıb istifadə edə bilərsiniz. Material da çox qəşəkdir. Artıq o kod nə idi görəm bunu? Onun kuruqu bilmirəm, xayal qoydum. Budur da, hə, paduşka. 910-216 artikulu. Aha, bundan da alıb istifadə edin. Yəni, ancaq xoşum gələn məhsulları almışam. Ona görə də özüm üçün almışam. Elə bunları sizə çəkdim. İndi bunları yığışdıra bilərəm. Görürsünüz, bu boyda məhsullarım var. Bunlar təzədir. Siz də alın istifadə edin. İndi gözəl aksiyalarımız var.
Yeni qeydiyyatdan keçənlərə 2 ədəd ətri şirkət hədiyə verir. Bir də gətirlər də göstərim sizə. Bütün ətirləri hara yoxdur, bilmirəm. Amma bu kataloqun arxasında var, görürsünüz. 2 ədəd ətri hədiyə almaq üçün yeni qeydiyyatdan keçmək lazımdır. Qeydiyyata düşən kimi 20% indirim qazanırsınız. 20% indirimdən sonra 45 manatlıq sifariş yerləşdirirsiniz və növbəti kataloqda bu ətirləri sizə şirkət hədiyə olaraq verir. Və istəsəniz özünüzə biznes də qurarsınız. Amma indi çoxdan işləməyən məsləhətçilərə şirkət bir ədəd ekspert seriyasından şampun və bir ədəd maskanı hədiyə verir. Bu günləri onlarla məşğul olmaq lazımdır ki, onlara xəbər eləyək. Düzdür, şirkət özü onlara xəbərdarlıq eləyib, hamısına mesajlar göndərib. Amma yenə də bizim də borcumuz lider kimi onlarla əlaqə saxlayıb, onlara xəbərdarlıq eləmək. Hamınıza uğurlar arzulayıram. Siz də gəlin fabrikə, fabrikdə olmayanlar bu premiyaları alın. Addımlarda iştirak edin, yəni start proqramında da iştirak edin. Bu pillələri də bizimlə inşallah qalxın. Hamınıza uğurlar arzulayıram. Amma bir Premo efirə çıxa bilərik. Qəbul elədim. Kimdir bilmirəm amma. Qəbul elədim amma qoşulmadı. Kəsatı bu paduşkalarımız da fabrikindir. Paduşka da fabrikindir. Paduşkanın üzü də fabrikindir. Görürsünüz. Bunlar da gözəl məhsullardır. 52 salam. Bilmirəm kimdir amma salam. Əlbəttə salam. Fabrikim qayıt. Belə sifarişlərimi göstərdim sizə. İndi də mən oturum işləyim. Hamınıza da uğurlar arzulayıram. Sağ olun.